Azərbaycanın ilk dəfə olaraq mən orada oldum. 2011-ci ildə Azərbaycan Mədəniyyət Nazirliyinin xətti ilə ora gedmişəm. Və oraya məktub yazılıb Azərbaycan Mədəniyyət Nazirliyi və Azərbaycanın Vatikanda səfirliyi tərəfindən Elçin Əmirbəyov olub o vaxt Azərbaycanın səfiri Vatikanda Heydər Əliyev fondunun xətti ilə o tədqiqatlar davam eləyib və Heydər Əliyev fondu çox böyük rol oynayıb. Azərbaycanla bağlı 300-dən çox sənəd aşkar olunub və Azərbaycana getirilib. Onlar iki kitabxanada saxlanılır. Birisi Vatikan Apostol kitabxanasıdır, o birisi də deməli Vatikan məhvi arxivləridir. Sənədləri orada sifariş eləyib və onları müəyyən miqdar pul ödəməklə onların demək surətlərini əldə eləmək olar. Amma deyim ki, o qədər də bahalı deyil idi o. Heç kim səni müşahidə eləmir, ya heç kim də səni güdmür. Sözsüz ki, orada kameralar var və s. Amma sən hiss eləmirsən ki, kimsə səni izləyir və s. Sən girirsən içəri və orada kataloqlar və kartotekalar var. Sizi maraqlandıran materialları seçirsən və sonra onları sifariş verirsən adi kitabxanada olduğu kimi. Orada muzeylərdə demək, əşyalar da saxlanılır yemək. O cümlədən Azərbaycana aid əşyalar da saxlanılır. Orta əsr Azərbaycan hökumdarlarının da Vatikanla sıx əlaqələri olub. Demək, Ağqoyunlu dövləti, Qaraqoyunlu dövləti, sonra Səfəvilər dövləti və sonra Qacarlar dövləti. Bunların hamısının Roma papaları ilə və Vatikanla çox sıx əlaqələri olub və çox mehriban münasibətləri olub. Bunların arasında məktublaşmalar var və çox səfi ilə, sonra Təhmasib ilə, deməli Səfəvi hökumdarları ilə bunların məktublaşmaları və bunların müttəfiqlikləri. Hətayinin əl yazmaları, Şahsımayıl Hətayinin və çox maraqlıdır ki, orada o Azəri hökumdarı kimi və Azəri şairi kimi təqdim olunur. Şəbüstərinin, sonra Füzulinin, Nəsiminin və s. əsərləri var və bir sıra əsərlər var ki, Azərbaycan müəlliflərinin əsərləri ki, onlar ümumiyyətlə bizə məlum deyildi və biz ilk dəfə olaraq onları Vatikanda aşkar etmişik və onları Azərbaycana getirmişik xalq-hazırda. O əsərlərin sayı da 80-dən çoxdur xalq-hazırda. Demək olar ki, bütün bizim klassiklərimizin əsərləri var orada. Xüsusən də ki, Vatikan Apostol kitabxanasında saxlanılan orta əsr Azərbaycan əl yazmaları Füzulinin, Nizaminin, o cümlədən miniatürləri olan sənədlərin bir çoxu çox körlanıb. Onlara yaxşı baxmırlar. Onların tam kataloqlaşdırılması da aparılmayıb. Kataloqlarda onların bir hissəsi var, amma böyük hissəsi yoxdur xalq-hazırda. Və orada 15-ci, 16-cı, 17-ci əsrlərə aid xəritələr var ki, orada demək olar ki, Qarabağ ərazisi və nəinki Qarabağ, Ermənistanın ərazisi Qarsa, müasir Qarsa və hətta Ərzuruma qədər ərazi Azərbaycan kimi göstərilir. Filan, məsələn, şəhərə gedəndə bir erməni bizə bələdçilik elədi. Yəni, ayrı-ayrı ermənilərin adları çəkilir, amma heç yerdə göstərilmir ki, ermənilər hansısa ərazinin əsas əhalisidir. Qafqazda heç bir yerdə olan misyonerlər orada ermənilərin əsas əhali olduğunu göstərmirlər. O cümlədən Hollandiyada nəşr olunmuş atlaslar var 16-cı əsrdə ki, demək, İrəvan Azərbaycan şəhəri kimi göstərilir. Deməli, müasir Ermənistan Azərbaycan kimi göstərilir. Ermənistan adı isə ümumiyyətlə xəritədə yoxdur. 150-yə qədər xəritə var. Onların surətlərini biz getirmişik. Hamısını yox. Təxminən ən vaciblərini 50-yə qədər xəritə getirmişik. Şah Abbasa Roma papası Pavel tərəfindən göndərilmiş məktubda. O, orada öz təəssüfünü bildirir ki, Vatikanda Səfəvi dövlətinin səfiri Hüseyin Quluq bəy orada öldürülüb, amma demək, papanın bunun xəbəri olmayıb bundan, naməlum şəxslər tərəfindən öldürülüb və bu öz təəssüfünü bildirir və ümid edir ki, amma buna baxmayaraq bundan sonra da Vatikanla, demək, Səfəvi dövləti arasında dostluq əlaqələri inkişaf eləyəcək. Onların misyonerləri demək olar ki, 13-cü əsrdən bu yana Azərbaycanda fəaliyyət göstərib. Bax, məsələn, filan kənddə nə qədər adam yaşayır, nə ilə məşğul olurlar, məsələn, filan şəhərdə nə qədər bazar var, hətta o bazarda
məsələn, müxtəlif məhsulların qiyməti neçəyədir, cəmaatın arasında, məsələn, kasıb təbəqə nə qədərdir, dövlətli təbəqə nə qədərdir, məsələn, yollar nə vəziyyətdədir, körpülər nə vəziyyətdədir, məsələn, oraya hansı yolla daxil olmaq olar, oradan necə çıxmaq olar və s. Yəni, yazırlar ki, məsələn, bu türbənin məsələn, hündürlüyü nə qədərdir, onun içində neçə, hətta elə təfərrüatlar verirlər ki, onun içində neçə dənə, məsələn, içəri girəndə neçə dənə pilləkan var və hər pilləkanın uzunluğu nə qədərdir, eni nə qədərdir. Yəni, o dərəcədə dəqiqlik və məsuliyyət yəni indinin özündə də yoxdur. Dağıdılmış abidələrin yəni bərpa olunması üçün çox maraqlı orada məlumatlar var xalq hazırda. 1918-20-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin Osmanlı dövlətində səfirliyi açılmışdı İstanbulda və Azərbaycanın səlahiyyətli səfiri Yusif Vəzir Çəmənzəminli demək Vatikanın İstanbuldakı səfirliyinə gələrək bildirmişdi ki, Azərbaycan Xalq Cümhuriyyəti İstanbulda 15-ci Benedikt'a heykəlin qoyulmasını dəstəkləyir və buna öz maddi köməyini göstərə bilər xalq hazırda və orada iyanə də etmişdi və bir qədər pul da vermişdi və bunun haqqında İstanbuldakı Vatikanın nümayəndəsi Vatikana xəbər vermişdi və məktub göndərmişdi. Bu, sıradan bir papa deyil idi. O, papa öz sülhpərvər siyasəti ilə seçilirdi. İslam, müsəlman dünyasının, xristiyan dünyası ilə barışını həmişə çağırırdı İstanbulda. O heykəl hal-hazırda var. Demək, İstanbulda yerləşən Katolik kilisəsinin heyətində. O sənədlərin yalnız bir hissəsi ora gələn adamlar üçün açıqdır. Başqaları bağlıdır. Amma o bağlı sənədlərin hansı sənədlər olduğu heç kimə məlum deyil. Məhfi arxivlərdə 1928-ci ildən sonra demək yazılmış sənədlər onlar ümumiyyətlə hamısı bağlıdır. 1928-ci ilə qədər sənədlər açıldı. Sənədlər indi hal-hazırda tərcümə olunur. Ondan başqa ərəb və fars dilində olan sənədlərin bir hissəsi tərcümə olunub. Hal-hazırda o əsərlər Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar İnstitutundadır və bütün tədqiqatçılar üçün açıqdır. Belə-belə işlər.